Hansı veriliş? Teleseher. Gənc Tamaşaçılar Teatrının aktrisası Zemfira Əbdülsəmədova. Teleseherin hansı rubrikada? Sualım var da, məhşər ayağına çağırılmışam. Serial yoxsa teatr? Sözsüz ki, teatr. Teatr canlı ünsiyyətdir, teatr söhbətdir, teatr münasibətdir. İnsan etiraf eləyir öz-özünə, bəzən həyatını, yaşadıqlarını. Teatrdan sonraki əhval rahatlıqdır, nədənsə azad olmaqdır, hansısa yükdən. Əslində, ev işləri ilə məşğul olmağa vaxtınız olur. Vaxtım olmazsa da mən vaxt tapıram. Mən həm həriyəm, həm pəriyəm. Hətta kiməsə mən öz işimi həvalə eləsəm belə, sonra gəlib bir yoxlayıram. Bir qüsur tapıram mütləq, o işi tamamlamağa çalışıram. Xasiyyətim də nəyə olar, beləyəm. Ürəyinizdə qalan rol varmı? Gəncliyimdən bu tərəfə yaxşı rejissorlarla işlədim, yaxşı da teatrlarda işlədim, gözəl tərəf müqabilləri ilə işlədim. Valla, deyim ki, ürəyimdə nəsə bir rolüm qalıb. Yoxdur, gəncimdə Leyli də oynamışam, Romeo Juliet'da da oynamışam, hər adama qismət olmur. Şükür bugünümə, qismət. Bişirdiyiniz ən dadlı yeməyiniz. Valla, desəm ki, bir neçə dənədir. Aşı da yaxşı pişirirəm, dolmağı da yaxşı pişirirəm, şirniyyatı da yaxşı pişirirəm. Ayıra bilmirəm. Şirin dolmanı rəhmətli anam mənə onu çox gözəl öyrədib də. Şabaldına qədər, turşusuna qədər, nar şarabına qədər, heyvasına qədər. Nə buydadır bu? Uzun sualdır. Teatr aktyorları məşhurlaşanda bəzi xoşbəxtliklərini əlindən alır. Daha xoşbəxt olur insan. Çünki istədiyi sənətdədir. İşitdikləri hekayələri o səhnədə canlandırmaq xoşbəxtliyi hər adama qismət olmur axı. Bizə o xoşbəxtlik nəsib olur və onu canlı şəkildə tamaşaçılara o hekayəni ötürə bilirik. Mən elə gəlir ki, bu özü də böyük bir xoşbəxtlikdir. Profesional aktrisa, gözəl həyat yoldaşı, qayğıkeş ana. Bunun da davamı insandır. Dediyimiz kimi, teatrdakı uğurlarım, həyatdakı uğurlarım, bir həyat yoldaşı kimi, bir ana kimi, bir valideyn kimi, bir müəllimə kimi, Milli Konservatoriya tərkibində, İncisənət Gimnaziyasında dərs deyirəm. Bütün bunlardan sonra öz sözünü deyə bilən bir vətəndaş mövqeyindən, bir də deyə bilərəm, vətəndaş mövqeyi olan bir insan kimi formalaşır. Qorki demişkən, insan məğrur səslənir. Tut ağacı boyunca, tut yemədim doyunca, tut ağacı boyunca, tut yemədim doyunca, yar xəlvətdə gördüm, ay can, ay can, danışmadım doyunca. Tələbələriniz tələblərinizi doğruldurmu? Yaxşı tələbələrim olub. Elə indi də var. Gimnaziyanı bitirən tələbələrim var. Onlar artıq filmə də çəkilirlər. Susmağı sevirəm. Artıq çox danışmıram. Hər şeyə reaksiya vermirəm. Özümə vacib olan şeyləri görürəm. Vacib olmayanları görmürəm, eşitmirəm. Bax belə, bunun kimi. Sağ olaşaq. Çox sağ olun dəvətiniz üçün, məni dinlədiyiniz üçün. Minnətdarım. Danışmadım doyunca.